ətraf mühitə tamamilə təsirsiz təsərrüfat fəaliyyəti ilə məşğul olmaq mümkünsüzdür. Bu təsir az və ya çox ola bilir. Göstərilən təsirin səviyyəsi təbiətin özünü bərpa xüsusiyyətindən sürətlidirsə, təbiətdə balans pozulur və biomüxtəliflik yox olmaq təhlükəsi ilə üzləşir. Bura Sultanbud meşəsidir. O meşə ki, bir vaxtlar Xaçınçayın Ağdam və Bərdə rayonlarının ərazisindən keçən sahili boyunca Kür çayına qədər geniş bir ərazidə yayılmışdı. Sultanbud meşəsi Azərbaycanda əsasən saqqız ağaclarından təşkil olunan meşə massividir. Su resurslarının azalmasının nəticəsində ən çox təsirə məruz qalan ərazilərdən biri meşə massivləridir. Bəli. Bizim hal-hazırda dayandığımız Sultanbud meşəliyi də illərdir ki, həmin o su çatışmazlığından əziyyət çəkən bir areal idi. Biz müşahidə edirik ki, xeyli sayda ağaclar qurumaya məruz qalır. Çox yerdə ağac qırıntıları görürük, çox yerdə ağacların quruduğunu görürük. Artıq biz də bunun üstünə iqlim dəyişmələri əlavə olunanda su ehtiyatlarının ged-gedə azalması bu Sultanbud meşə ekosistemində ciddi dəyişmələr yaratdı. İndi bu ərazidə bəzi düzdür, əsas bitən ağac, yabanı püstə də deyirik buna, saqqız ağac da deyirik. Çox qiymətli ağacdır. Azərbaycan təbiəti üçün unikallığını qoruyan, bizim meşələrin gələcəyə davamlılığını artıran bir ağac növüdür. Vaxtı ilə saqqız ağacları qarışmış meşələr Acınohur Ceyran Çöl Alçaq Dağlığında, Böyük Qafqazın Şabran, Qobustan rayonlarında, Kiçik Qafqazın Cənub-Şərq hissəsində, Kürqırağı Tuqay meşələrində və Naxçıvan ərazisində geniş yayılmışdı. Lakin tarixi dövrlər ərzində intensiv antropogen təsirlər saqqız ağacı meşələrinin arealının kəskin azalması ilə nəticələnib. Bu ərazilərdə indi də tək-tək keçmiş arid meşələrin şahidləri olan saqqız ağaclarına rast gəlmək mümkündür. Saqqız ağacı püstə cinsinin ölkəmizdə yabanı halda yayılan növü olub, 3-cü geoloji dövrün ən dəyərli relikt ağaclarından biridir. Həm də relikt ağac növü olduğunu nəzərə alsaq, bəli, bəli. Bu dəyəri biraz da artmış olur. Biraz da artır, təbii ki, uzun ömürlüdür. Vaxtı ilə bu ərazidə yaşı 600-700 il olan ağac. İndi təsəvvür elə, 1500-1600 ildən bu dövrə bizim günümüzə gəlib çatan ağacın bu günləri qədrin bilmirik. Yəni bu tarixdir, bizim təbiətimizin tarixidir. Bunu məhv eləməklə təbiətimizin tarixini, genofondunu məhv eləyirik. Ona görə qiymətli dəyərin bilmək lazımdır. Bəzi ölkələrdə bu ağacın müxtəlif hissələrindən tibbdə, kulinariyada, toxuculuqda geniş istifadə edilir. Çox təəssüf ki, ölkəmizdə bu növün artırılması və istifadəsi yox dərəcəsindədir. Sürüşməyə meyilli arid dağlıq regionlarda çox effektli növ hesab olunur. Sürüşməyə qarşı çox dəyərli bir ağacdır. Bunu istifadəsiz yabancılarda əkməklə səndən su istəmir. İlkin dövrdə 1-2 il biraz su versin, sonra özün tutandan sonra özü sərbəst böyüyə bilir. Dünyada bundan istifadə edilir. Həm də Şabran ərazisində bir təcrübə mən bilən var bununla bağlı. Var, orada vaxtı ilə akademik Həsən Əliyevin təşəbbüsü ilə püstə ağacları əkiblər, yəni ondan. Əkiblər onu şam ağacları ilə qarışıq şəkildə və çox gözəl də nəticə verir. Həsən müəllim o vaxt ona fitomelorasiya, belə bir quru melorasiya adı vermişdi ki, yəni bu yolla biz quraqlığa davamlı ağaclardan istifadə eləməklə eroziya, sürüşmə və s. kimi hadisələrə, təbii proseslərə müdaxilə edib onları idarə edə bilərik. Hazırda saqqız ağacından ibarət Sultanbud meşəsinin ekoloji vəziyyəti göründüyü kimi gərgindir. Meşədə ağacların növ tərkibi, meşənin sahəsi, sıxlığı və meşəyə xas olan mühit bir hissədə tamamilə yox olub. Təbii meşə bərpa demək olar ki, dayanıb. Bu meşələrin ot və kol örtüyü heyvandarlıq üçün yem bazası olduğundan ya biçilir, ya da otarılır. Heyvan otarmanın izləri hər yerdə görsənir burada. Fikir ver, ağacların aşağı dağları bütün quruyub.
Ben baxıram tökülüb yerə. Bu qurumuş olmaması. Hə, belə olmamalıydı. Həm ağacın aşağı budaqlarını, həm də pöhrələrin. Aşağı baxanda pöhrə görmür. Yəni yeni pöhrə yoxdur. Sanitar budama işlərinin aparılması da meşə masivi üçün son dərəcə vacib bir fəaliyyətdir. O sanitar, meşədə sanitar tədbirlərinin həyata keçirilməsi insanın təbiətə qayğısıdır. Təbiət nə qədər müstəqil olsa, təbiət nə qədər müstəqil inkişaf eləməyə çalışsa da, bəzən onda xəstəliklər meydana gəlir. Bax, o xəstəliklərə qarşı müəyyən sanitar tədbirlər, ya budanma olsun, ya qurumuş ağacların idarə olunması və s. bu cür işlər görülməlidir. Yəni, təbiət özü də insan əlinin o şəfasına möhtacdır. Süni meşə bərpada Sultanbudun unikal meşə ekosisteminə uyğun ağac və kollardan istifadə edilməsi vacibdir. Sultanbud meşəsi ekosistemində əmələ gələn ağır ekoloji vəziyyətin yaranmasının bir neçə səbəbi var. 30 ilə yaxın müddətdə bu əraziləri suvaran su mənbələrinin qarşısının ermənilər tərəfindən kəsilməsi, xeyli sayda məcburi köçkünün Ağdam və Bərdədə bu meşə massivinə yaxın yerdə məskunlaşması ekosistemdə tarazlığın pozulması ilə nəticələnib. Digər tərəfdən bu meşələrin indiki dövrə qədər gəlib çatmasında önəmli rol oynayan Xaçınçayın uzun illər ərzində qarşısının kəsilməsi nəticəsində meşənin hidroloji rejimi dəyişib və çay hövzəsinə yaxın olan xeyli sayda ağaclar quruyub. Bu əraziləri də qidalandıran məhsul çaydan gələn suyudur. Bəli, yeraltı sulardan söhbət gedir. Bundan sonraki dövrdə çox güman ki, bu meşəlik də bir ikinci həyat qazanacaq. Təbii, indi işğal dövründən sonra su ehtiyatlarının idarə olunması Azərbaycanın əlindədir. Bura müəyyən qədər suvarma imkanı, yəni yaratmaq olar, meşə əkməklə bunları bərpa eləmək olar. Amma mən görürəm, bərpa işində elə ağaclardan istifadə edirlər, bu şəraitə uyğundur. Məsələn, nar ağacı çox əkilib. Düz deyə, meşə altı kolluq yaratmaq üçün bir az əkmək olar. Amma hə, mikro iqlim üçün, mikro şərait üçün, amma belə kütləvi şəkildə olmaz. Bütün bunları nəzərə alaraq Sultanbud meşə ekosisteminin mühafizəsi və gələcək nəsillərə çatdırılması məqsədi ilə burada elmi tədqiqat işlərinin aparılması, meşədə xüsusi mühafizə rejiminin yaradılması, əhali arasında ekoloji maarifləndirmənin təşkili çox vacibdir. Birinci növbədə o dediyimiz kimi 8 ağacın əvvəlki vəziyyətinə qaytarılması üçün müəyyən qədər pöhrə yetişdirmək lazımdır, ağac pöhrələri. Sonra onların əkinini həyata keçirmək və ekosistem özü də müəyyən qədər qayğı tələb edir. Bizə qayğı göstərir, bizim təbiətimizi zənginləşdirir. Təzədən biz də ona müəyyən qədər qayğı göstərməliyik ki, ekosistem özünü bərpa eləyə bilsin. Sultanbud meşəsində müşahidə apardıqdan sonra Araz çayının Küraraz ovalığına daxil olduğu əraziyə gəldik. Bura Bəhrəmtəpə su qovşağından çıxan suyun axdığı çay yatağıdır. Ətrafı nəzərdən keçirdikdə çayın yatağını müəyyənləşdirmək heç də asan olmadı. Bəhrəmtəpə su qovşağından sonra Araz çayının dərəsindəyimiz. İndi bu dərədə təbiəti olduğu kimi görmək mümkündürmü? Təbii ki, mümkündür. Burada təbiət o qədər dəyişdirilib, vəhşi təbiətdən əsər əlamət qaldı. Yəni, çayın təbii yatağı artıq yoxdur. İnsan müdaxiləsi o qədər şiddətlənib ki, burada qum çınqıl fəaliyyəti ilə əlaqədar olaraq, çarxanaların işləməsi ilə əlaqədar olaraq çay dərəsində çayın yatağı hardadır, onu tutmaq mümkündür. Araz çayı üzərində su anbarları olmayan vaxtlar çay gətirmələri əsasən çayın aşağı axınında toplanırdı. Bu çayın Bəhrəmtəpədən keçən hissəsi digər ərazilərlə müqayisədə gətirmə konuslarının qalınlığına və ətraf ərazilərdən hündürlüyünə görə fərqlənir. Burada min illər ərzində üst-üstə yığılan çay gətirmələri bugün çox qiymətli tikinti materialıdır. Ərazidən bu materiallar çıxarıldıqdan sonra yaranan dərin çuxurlara böyük həcmdə su dolur və çay yatağına yaxın xeyli sayda qapalı su hövzəsi əmələ gəlir.
Bu çökək ərazilərin əmələ gəlməsi çayın su balansına təsirsiz ötüşmür. Ümumiyyətlə, çay yatağı ətrafında mövcud ekosistemin vəziyyəti birbaşa çaydakı suyun səviyyəsindən asılıdır. Çay yatağına müdaxilə su hövzəsinə yaxın yerləşən bioloji müxtəlifliyin tarazılığını pozur. Apardığımız müşahidələr nəticəsində məlum oldu ki, çayın yatağı bir neçə dəfə dəyişdirilir. Çay yatağına bu cür müdaxilə edirsə, o yatağda olan suxurları oynadırıq, təzədən onların su ilə dolmasına imkan yaradırıq, çayda suyu azaldırıq, həmin ekosistemlər də hamısı dəyişir, biomüxtəliflik pozulur. O vaxtı ilə bu gördüyümüz çayın sahilində yulğunluqlar, bunlar sıx yulğun kolluqlar olur. Amma indi gör ondan əsər alamət qalıb mı? Yəni maşınlarla, traktorlarla, İri həcimli maşınlarla, yük götürən maşınlarla onları elə pozublar ki, həmin yulğunluqlar artıq tala kimi bəzi yerdə qismən qalıbdır. Qalan sahələrdə demək olar məhdud. Amma o yulğunluqlar bu ətrafi ekosistemlərin bioloji müxtəlifliyi üçün vacib elementdən biri idi. Düzənli ərazilərdən axan çayların axım sürəti zəif olduğu üçün müəyyən ölçüdə olan materiallar dibə çökərək suyun yatağını möhkəmləndirir. Çay yatağına davamlı müdaxilə edildikdə çınqılla su arasında kipləşmiş təbəqə məhv olur və çayın suyu çınqıldan süzülərək ətraf ərazilərdəki qrunt sularına qarışaraq onların səviyyəsini qaldırır. Tikinti materiallarının istismarı çayın yatağına davamlı müdaxilələrlə aparılacaqsa, bu çayın su balansına və çay yatağı boyunca mövcud ekosistemə daha ciddi ziyan vuracaq. Burada çoxlu süni gölməçələr əmələ gəlir, çay boyu. O gölməçələr nədir? O gölməçələrin özü də çayın suyunun ora yığılmasından əmələ gəlir. Bəzi yerdə hətta baxıb görürük ki, çay dərəsində süni özləri üçün cəmaat ya kimsə bənd vurmaqla gölməçələr yaradıb, suyu yığmaqla, çaydan götürməklə gölməçələr yaradıb. Bunlar da son nəticədə Araz çayının təbii axarını tamamilə pozur. Yəni bizim də müdaxilələrimiz var. İlin bu dövründə əvvəlki illərə nəzər saldıqda, yəni Araz çayının bu səviyyədə azalması müşahidə olunubmu? Yox, müşahidə olunmayıb. Məsələn, demək olar ki, mən hər il Araz çayının bu hissəsindən hər 2-3, bəzən 2 il ardıcıl olaraq buradan keçmişəm və hər dəfə də müşahidə eləmişəm. Belə acınacaqlı vəziyyət görməmişdim. Yəni, indiki halda Bəhrəmtəpə su qovşağından sonra Arazda su kəskin sürətdə azalır. Hələ nəzərə almaq lazımdır ki, yuxarı Qarabağ kanalı da bura müəyyən qədər su verir. Biz əvvəllər gələndə, biraz əvvəl Qarabağ kanalına baxdıq. Yəni, yuxarı Qarabağ kanalında su vardı və kifayət qədərdir. Həmin suyu da Bəhrəmtəpə su qovşağından sonra bura əlavə eləsək, belə çıxır ki, Bəhrəmtəpə su qovşağından böyük su ayrılmır, demək olar ki, yəni Araz çayına axıdırmır. Son dövrlər ölkəmizdə ekoloji baxımdan ən çox narahatlıq doğuran hallardan biri ilin soyuq dövründə yağıntıların azalması və çaylarda, xüsusən də ölkəmizin ən böyük çayı olan Kürün aşağı axarında suyun səviyyəsinin aşağı düşməsidir. Kür çayı üzərində su anbarları olduğundan tənzimlənən çaydır. Su anbarlarından çəkilən kanallar, eləcə də müxtəlif texniki qurğular vasitəsilə geniş ərazilər bu çayın suyu ilə suvarılır. Son bir neçə il ərzində çayın aşağı axarında suyun kəskin azalmasının səbəblərini öyrənmək üçün əvvəlcə Yevlax ərazisinə getdik. Yevlax rayonunu seçməyimiz təsadüfi deyildi. Belə ki, Yevlaxdan sonra Xəzər dənizinə qədər Kür çayı üzərində su anbarı mövcud deyil. Yevlax ərazisində Kür çayına diqqət yetirdikdə görürük ki, çayın yatağında kifayət qədər su var. Amma aşağı axında isə suyun səviyyəsinin azalmasını şahidiyik. Əsas problemlər nələrdir?
Yəni biz nəyə diqqət yetirməliyik ki, bu suyun normal səviyyədə istifadəsi üçün imkanlar yaradar? Ümumiyyətlə, baş verən təbii proseslərin təsiri hansı səviyyədədir və təsərrüfat fəaliyyəti hansı səviyyədədir ki, biz Kürün dərəsində, Kürün yatağında suyu aşağıda az həcmdə görə bilirik? Sahildə kifayət qədər su var və sahillərə fikir verəndə məlum olur ki, bu elə Kürün əvvəlki səviyyəsinə uyğun olan su həcmidir. Bu, buraxılan su ambarından gələn sudur. Kürü bu qədər görəndə adam sevinir. Kür belə olmalıdır. Kifayət qədər suyu olmalıdır ki, cəmaat təsərrüfat işlərini görə bilsin. Yevlax rayonu ərazisində demək olar problem yoxdur. Yəni, burada kifayət qədər kürdə su görünür. Yəni Mingəçevir su ambarından sonra bəli. Buraxılan su kifayət qədər. Hə, bunu tənzimləyən Mingəçevir su. Əgər Mingəçevir su ambarı su buraxmasa, təbii ki, burada da su az olar. Kürün əgər aşağı axınında problem yaranırsa, bu bilavasitə Araz çayına bağlı olacaq. Düzdür, Araz çayının Kürün aşağı axınının qidalanmasında rolu çox. Bəli. Arazdan su gəlməyəndə problem yaranır. Burada bu su yəqin ki, gedib indi Salyana, Nefsaliya, bax, Kürün o aşağı axını ərazilərinə nə dərəcədə çatacaq, biz onu sonra görəcəyik. Yevlax rayonu ərazisində Kür çayının səviyyəsində o qədər də ciddi fərq müşahidə edilmədiyi halda, Kürün aşağı axarında səviyyənin kəskin düşməsi bəzi suallar yaradır. Yevlaxdan sonra qərar verdik ki, Kür çayının Salyan rayonundan keçən hissəsinə baxaq. Salyanda Yevlaxdakından fərqli mənzərə ilə qarşılaşdıq. Kür çayının yatağında suyun səviyyəsini bu şəkildə görməyi heç gözləmirdik. Bir neçə ildə azalan səviyyə ilin bu dövründə əslində belə olmamalı idi. Amma necə olur ki, Yevlaxda çayın yatağı doludur, Salyanda isə Yevlaxdan axan suyun həcminin 1/3 qədər su gəlib çıxır. Çayda suyun səviyyəsinin bir neçə metr aşağı düşməsi nəticəsində dib relyefinin səthə çıxdığını açıq aydın görmək mümkün olurdu. Suyun səviyyəsinin azalması bu şəkildə davam edərsə, insanların təsərrüfat fəaliyyəti ilə yanaşı gələcəkdə bu bölgədə ciddi ekoloji gərginliyin yaranmasına səbəb olacaq. Çay ətrafındakı ekosistem getdikcə dəyişiləcək və yataq boyunca uzanan ağacların quruması, biomüxtəlifliyin məhv olması ilə nəticələnəcək. Kür ətrafı yaşayış məntəqələri hər biri demək olar ki, bu Kür çayının suyundan istifadə edir. Bəli, bəli. Yəni bu getdikcə də azalan su artıq Neftçala ərazisində suyun çatışmazlığı ilə müşahidə olunur. Bəli, bəli. Təbii elədir. İndi yerli əhali ilə də söhbətdən gördük ki, bunlar ümumiyyətlə elə ciddi sudan qıtlığına məruz qalmırlar. Amma onunla belə, məsələn, rejimlə su verilir. Yəni, mütəmadi olaraq yox. Digər tərəfdən yadda saxlamaq lazımdır ki, artıq suvarma mövsümünün başlanmasıdır. Hələ bundan sonra suya daha çox tələbat var. Daha çox olacaq. İndi bəzi taxıl əkini sahələri var ki, bunların ciddi suvarmaya indi ehtiyacı var. Onunla əlaqədar olaraq suda azalma müşahidə ediləcək. Yevlaxla müqayisədə görünən odur ki, sudan istifadə nəticəsində Kürün suyunun səviyyəsi bu şəkildə düşüb. İndi bu su azalma gedib Salyana çatmayacaq. Yəni Salyanda vəziyyət artıq biraz da kritik hala çatacaqdır. Yəni bu da aydın görsənir burdan. Yuxarı axında Yevlaxdan, Mingəçevirdən sonra çaydan götürülən suya ciddi nəzarət eləmək lazımdır ki, qeyri-qanuni su götürmələr olmasın. İsraf məsələsi. İsraf edilməsin. Selləmə suvarma aparılmasın, amma biz hələ gəldiyimiz yolda müşahidə edirdik ki, bir çox ərazilərdə hələ də selləmə suvarma aparılır. Qarşıdakı aylar dağlarda qarların əriməsi və çayların bolsulluq dövrüdür. Yay ayları isə yağıntıların azlığı ilə müşahidə edilir. Bütün dövrlərdə lazımi qədər su tapmaq üçün səyləri gücləndirməyə ehtiyac var. Ən əsas fəaliyyət isə su israfçılığının qarşısını almaqdır. Həyat dediyimiz suyu qorumaq, ona qənaət etməkdir.